Davay məni güldür. Ferda müəllim. Adam olub, adam olub. Adam deyil, fərdadır. Balaca bir şeydir, həmişə qarşıda oturub bu boyda gördüyün şey gözünün qabağında nə boydadır? Bu çatdasın. Yes. O gülməlidir ki, indi bu. Mən qabaq Nailələ görüşürəmsə, mən ona Şirə təklif edirəm. Nailə Şirələri çox sevir. Mən Nəva Selva ilə görüşürəmsə, mən ona meyvə təklif edirəm. Selva meyvələri çox sevir. Amma bugün onlar ikisi də birdən gəlir. Mən onlara nə təklif edim? Onları Haytay şirkətinin pop şirələri ilə qonaq elə. Pop içərisində meyvə dilimləri olan super bir şirədir. Meyvə dilimli pop şirələri. Fantastika! В глубинах земли, в регионе Кавказских минеральных вод, рождается минеральная вода Елисеевская. Уникальные свойства минеральных источников, природная чистота и мягкость. Елисеевская, рожденная природой. Кузя Лакомкин представляет. Я целый день в работе, и вам скажу, друзья, что обожаю палочки из кукурузы я. В них сила и здоровье, просто вкусно, да. Сладкие, хрустящие, отличная еда. Хочешь полакомиться? Присоединяйся. Кукурузные палочки Кузя Лакомкин. İlk dəfə Azərbaycanda balaca adamın etirafları. Gəlin, alqışlayaq bizim dostlarımızı. İlk öncə popdan başlayaq. Pop meyvə dilimli şirələr 5 dəqiqə bütün sponsorların haqqında məlumat verim sizlərə. Alqışlar əgər məni kameralar göstərə bilirsə. Pop içində egzotik meyvələrdən istədikləri olan dadlı içkidir. Böyük pulka, böyük sərfəli qablaşmadır. Bax, bu gördüyünüz qablaşmadan söhbət gedir. İçkinin böyük həcmini az pulda əldə edirsiniz və süfrənizi bəziyirsiniz. İnşallah inanıram ki, burdan çıxandan sonra hamı öz süfrəsində pop alacaq, Allah qoysa. Hədiyəlik banka qutusu, bax, bu gördüyünüz qutudur. İçində 12 ədəd banka olan bu qutu dostlarınıza sizdən dadlı hədiyə olacaq. Çox maraqlı məlumatlardır. Süfrənizin dadı və bəzəyi pop, bir dəfə dadan həmişə içər, pop çox dadlıdır. Belə deyirlər, belə də var. Alqışlar, pop meyvə dilimli şirələr və bizə dəstək olan, bax o gözəl kreslonu, arada rahatlıq olacaq, görək də nə qədər rahatçılıq yaratsaq, biz də çalışacaq o kresloda rahat olaq. Dəmir Ağac, Dəmir Ağac Mebel Salonlar şəbəkəsinə öz təşəkkürümüzü bildiririk. Mebel salonlarına son dəbə uyğun modern və klasik üslubda evinizə uyğun mebellər tapa bilərsiniz. Ünvan Qara Qarayev 102, Neftçilər metrosu yaxınlığı 8-ci kilometr, Laçın Ticarət Mərkəzinin 4-cü mərtəbəsi. Alqışlayaq Dəmir Ağac. Və bax bu gözəl yeni, artıq bizim bazarımıza yenicə daxil olan sponsorumuz, digər sponsorumuz fərqli və əvəz olunmaz dadı olan, Rusiya istehsalı olan Kuzya Lakonfin qarğıdalı çubuqlarıdır. Alqışlar gəlsin. Şipşirin dadı sizi öz sehirli aləminə aparacaq. Digər çubuqlarda görünüş və dad etibarilə tam fərqlənən Kuzya Lakonfin qarğıdalı çubuqları sizdə fərqli və unudulmaz duyğular yaşadacaq. Mən yemişəm, məsləhətdir. Sağ salamatıq, hər şey qaydasındadır. Kuzya Lakonfin ilk tamdan artıq məhəbbət anlamını verir. O şey qaldı, Şippi. Kontakt MMC məhsul olan Şippi limonatlarına, bunun artıq mən öz verilişlərimdə demişəm. Və bir daha Rusiyada çox məşhur olan, sizin laf dəqiqliyilə deyim ki, aydın olsun, göstərə bilirsinizmə, Aysa? Dünya bazarına çıxmış Rusiya Federasiyasının Minvod şəhərinin istehsalı olan təbii dağ bulaqlarının suyundan hazırlanmış Yeliseyevskaya və Şippi limonatları və mineral suları artıq Azərbaycanda.
Bəli. Gülüş çox maraqlı bir hissdir və yalnız insanlara verilib. Ümumi baxışda təbiət, heyvanlar, insanlar. Heyvanlar deyəndə xətrimizə dəydisə, yəni təbiət, heyvanlar, tam rahat olasız, insanlar. Baxanda bu hissiyat ancaq insanlara verilib. Çünki ağlamaq olur. Yəni deyirlər ağacın yarpağını qırırsan, ay nə bilim, su damcıladı, ay nə bilim, nə oldu, nə olmadı. Amma hələ də mən, məsəl üçün ceyranın balasını vurursan, anası ağlayır, elə şeylər olur. Mən hələ bir pişiyin, bir itə anekdot danışdığını görməmişəm. Görürsən bil ki, pişiyin itə anekdot danışır, it yıxılır. Elə şeylər olmayıb, olubsa da, görürsənsə də, özü başqa bir həkimə müraciət elə, başqa bir həkim müalicə eləsin. Elə bir şeylər olmayıb. Ona görə bunun qədrini bilməliyik. Ümumiyyətlə, ilk dəfə varmı aranızda elə bir adam ki, məni həyatda ilk dəfədir görür, canlı. Amma inandırım sizi, həqiqətən gözlədiyin an ki var, filan kəsi ilk dəfə görsəydim. Gözlədiyin insanla, həmin o gözlədiyin görüş, gözlədiyin kimi baş tutmaya bilir, bu məndə olub Dərnəgül prospektində gedirəm. Maşında probkadır və böyrümə bir 06 dayandı, qırmızı rəngdə. Qardaş nəsə orada qurtlayırdı, birdən çörüldü məni gördü. Fərda məllim! Fərda məllim, yəni, sürə də bilmirəm, probkadır. Yəni, sessiz ki, çörüldüm, çox gözəl, alqışlayıram qardaş. Mənim körpələrim səni baxır, ilk maşına buf da. Sənin sifətinə nəhlər, səni gördüyüm günə çək sən... Allah, heç nə deməmişəm Qurana and olsun. Mən danışmadım, bir dənə salam vermişəm. Mən gedim, iki maşını aralaşmışam, daldan belə, adam olub, adam olub. Dal... Neyin əməliyəm axı? Mən sənə axı heç nə demədim. Hələ belə bir hal Naxçıvanda oldu. Yaxın dostlardan birinin restoranına gedirdik. Düşdük, təyyarədən düşdük, gəldik, çörək yeməyə gedir. Mənə telefona zəng gəldi, mənə deyir, sən get, mən gəlləm. Gedirəm, qabaqda gördüm, Forçuka var, oradan qardaş xanıma dedi ki, çıx, adam gəlir, qarşıla, müştəri gəlir. Xanım gəldi belə mənə üzvə deyir, adam deyil, Fərdadır. Adam deyil. Dedim, çox sağ ol. Ümumiyyətlə, məni Naxçıvana bağlayan fikirlər çoxdur. Naxçıvan mənim həqiqətən də həyat dəftərimə başqa cür yazılıb. İlk dəfə olaraq, yəni uşaqlıqdan, 5 yaşımdan üzü bəri mənim içimdə bir arzu vardı, təyyarəyə minmək. Yəni, bir şey ki, evdən parka getməyə 20 qəpiyin yoxdursa, təyyarəyə minmək arzusudakı, şükür Allahın bugünkü gününə, əlbəttə ki, arzu olaraq qalırdı sində, amma sağ olsun dövlətimiz bu arzumu gerçəkləşdirdi. 2000-ci ildə məni zorla mindirdilər təyyarəyə, əskəriyə göndərirdilər bizi. 580 uşaq plasta, təyyarəni görəndə, yəni indi 30 yaşım var, bu boydayam, gör onda nə boydaydım. Balaca bir şeydim. Hamının arasından çıxdım belə ki, təyyarə. Arzular, həmişə qarşıqda oturub bu boyda gördüyün şey, gözümün qabağında nə boydadır. Dedim, birinci özüm minəcəm, çox xahiş eləyəm, deyə min. Qapılar açıldı, girmişəm, qaranlıq tuneldir. Amma həyatda görməsəm də, axı filmlərdə görmüşəm ki, burada stüardessalar olur, qarşılıyırlar biletini, cırırlar, buyurun, keçin. Belə bir şey yox, deyirəm, bəlkə mənə sürpriz eləyirlər. Qaranlıqla gedib, axırında birdən qapılar açılacaq. Fərda müəllim, alqışlar, musiqi zad, Könül xanım, buyurun, keçin, əyləşin. Elə bir şey olmaz. O arzularla hələ ki gedirəm, qapqaranlıq, heç yana burnum dəmirə dirəndi. Onu da gördüm, zabit arzuna qışqırır ki, quruza boydu. Yük samolyotunda əskərliyə getdik. Həqiqətən də yük, yüklüyürmüş kimi də bizi yığdılar. 5-5-6-6. Oradan bəri yığırlar, buradan belə ortada boşluğa adam seçirdilər aramızda. Bura girə bilərsən mi? Valla bax, gəl, kip. Bizi elə düzdülər ki, təyyarə qalxanda o rəhmətliyin klipləri, Michael Jackson, bağımız belə, dangerous, bir nəfər aşmadı, bütün təyyarənin içində hamı gəldi, burnumuz yerə dəyəndi, hamımız qayıtdı. Və mənim əskərliyim elə təyyarədə də başladı. Allah razı olsun, minnətdarım. Deyir o, kiminsə əskərliyi gedirsən, hərbi hissəyə düşürsən, incidirlər, eləyirlər, orada başlayır. Amma mənim əskərliyim təyyarədə başladı. Necə başladı? Təsəvvür edin, 10 nəfər dost tanış yığışmısınız, hamıda imkan təpiləyir, adama bir dənə ən bahalı adikolon vurmusunuz, orada kənardan gəlib sizin kuruğa girən adamın beyni çatlayar iydən. Amma təsəvvür edin ki, 580 uşağın heç biri adikolon vurmayıb. Kimdə nə var, odur. Təbii. Vallah billah.
Yani hiç kimde özün yandırmır ki ilk defa demir teyariye. Yani yandırmıyor. Kırağdan bakırsan kebapxana yok şehir. Hamı tüstülüyor. Ama hiç kim hele özünü yandırmayıp ki. Yani ki, hemşe bu Qırzavoyda uçub bu adam. Həkim var burada benim kardeşim Elşad həkim. Bilmirəm gəlib gəlməyib. Həkimler təsdiqlərlər bu fikri ki. Həyəcan. Hamımızda var da həmən günü. Həyəcan da birinci ne edir? Mədə bağırsaq sistemi sıradan çıxardır. Elə bir vəziyyət yaranmışdı ki. 11 sahada da təyyarə uçdu. 11 saat. 10 saat yerdə, 1 saat havada oldu. Mənim ciyərimdən o 4 aya təmizləndi. Əskərimdən çox danışmaq istəmirəm, çünki kimdən danışsan, aman nə belə qoydum, o nə belə qoydum. Mən də elə şey olmayıb. Adamda elə təəssürat yaradırlar ki, elə bir oranı mayorlar silib süpürür. Bunlar ancaq zəhər. Tez elə. Ona görə mən özümdən əskəriyim haqqında çox danışmağa ehtiyac yoxdur. 4 ay bu diz yerdən qalxmayıb. 4 ay. Həqiqət. Özdə səviyyəni qoruyurdum. Süpür. Artıq söhbət nəyə lazımdır? Onun səviyyəsində niyə düşürsən? Götür, süpür. Süpürmürəm, qanun çıxartsın, qoysun qabağına aparsın, onsuz da süpürəcəksən. Əvvəldən süpür, qoy o partlasın ki, bu niyə bir dəfəyə götürdü? Qoy o partlasın, sil, sil. Məndə elə bir ortam yaramışdır da ki, ağaclara qarşı məndə böyük həvəs yarandı. Təbiət, 12 ağacım vardı mənim. Ancaq onların sulanması ilə məşğul idim. Özdə adama 2 dənə baçokumuz vardı, konkret kanistir, kanistir, baçok kanistir. Özümüzü elə aparırdıq ki orada. Yani tam başka bir ortamda. Bilmirəm, getməyənlər var mı burada içinizdə əskəriyə? Hələ bu torpaqda gəzirsən də. Darıxma, darıxma. Elə bir ortamdaydıq Allah'ın, yani orada onu olan adam dərk eləyər. Güya ki, yani her anın öz kanistri var. Ben öz kanistrin böyrüne fı yazmıştım. Ki benimdi. Duxu vardı ona bir tane oğlan el vursun. Orada spor gedirdi aramızda. Hamı turbanıq. Ağaç sulamağa gedirsən. Bu ne demek? Benim kanistrimi ver. Yaxşı. Yani kanistrin yaxşı olma. İnandırım o kadar fəxirlə girib o kanistri içeriden çıxardırdıq ki. O kadar gururla. Elə bir garajdan infinity çıxardırsan. Dolala. Ne inirsən axı? Ağaç suluyursan da. Vallahi billahi. Ve bu güldürmek o kadar da maraqlı bir şey değil. En azından elə ciddi rejimi, rejimli müəssisələrə daxil olanda adamı incidə bilirlər. Ve ben 2003'dən mənə hamı tanıdı. Aslında 96'dan çapıram. 96'dan bak bu yollardayım. Özde bütün atamın, Allah bütün valideynlere can sağlığı versin. Benim atamın bana bir nəsiyyəti olmuştur uşaqlıqdan ki, bir dana ne edirsən elə bizi el aləmə güldürmə, ama Allah'a qurban olun. Bir dana onun öhdəsindən gələm. Həmişə gülürlər. Atam həmişə onu mənim başıma qaxınc eləyib. Elə bir hal oldu, yəni eşidiblər ki, rəisə kimsə deyibsə, deyib ki, bizdə uşaq var, o KVM-də olub. N-də yox, KVM-də. Və məni çağırdı kanistrə. Özdə gecələr ancaq hərənin bir məqsədi olurdu. Gecə bütün günü səhər dururam, çörəyimi yeyirəm və 12 ağacımı suluyuram. O ağacda çiçək açanda nə qədər sevinirdim. Ki, ay Allah, ağaclara şeirlər yazmışdım, evdə var, prosu yadımda deyil. Hamısını gətirəcəkdim. Suladım, gəldim, artıq iş bitmiş hesab olunan bir vaxt, rəy çıxdı qabağıma, ya, buraca görürüm, ha, xuda ver, deyil. Bəli, buyurun. Sən KVM-də olmuşsan, ha? Deyim, bəli. Mən institut KVM-də. Davay məni güldür. Dedim, rəis, mən indicə 12 ağaç güldürüb gəlmişəm. Bəs eləmirmi bu, mən... Hə, cəld ol. Cəld ol nədir, mən çəkimi sayıram. Yəni, internetdən yəqin ki, hamı istifadə edir. Yəni, o 1, 2, 3 sayana kimi Google.com-a girib duzlu bir anekdot tapmaq qeyri-mümkündür.
Ne kadar pozitif. Feragat. Hele feragat. Üstüne gel feragat. Fikirleştim böyle duzsuz bir şey danıştım. İndi danışmak istemiyorum onu. O gülmeliydi ki indi bu. Dedim valla indi bakın vəziyyata ne deyim. Ha götür konistizleri davaya. Təzədən qafının ağzından götürdü gedir sulamağa. Əskərlə bağlı xatirələrim çoxdur, yəni ürək açan deyil öz baxımdan. Siz də hamının ürəyi gedir. Başqasının özün alçalsın, siz də baxıb güləsiniz. Ona görə çox, yəni məndə bir onu deyim ki, bu söhbət əskərlik haqqında axırın söhbət odur ki, məndə lezba söhbəti olmuyor. Elə bilərsiniz. Silib, süpürib. Aynen lezbazat yok. Benim özümle olup. Oraları temizleyipler ama lezbaz söhbəti olmuyor. Ümumiyyətlə, Naxçıvan təyyarəsi mənə şərri oldu. Şükür Allah'a ki, ondan sonra üst üstə çox yerlərə uçduq təyyarə ilə. Haradasa 157 olar belə. Yox, rayon. Zamiq soruşur, ölkə. İnandırıcı da öyle. Allah ki, mənim özüm də inanmıram heç ona. 4. 4 tane ölkədə olmuşam. 2 dəfə Moskvada. Bu elə bir gedir. Bir dəfə Kreml, o da Moskvanın içərisindədir. Yəni eyni şeydir. Olsun 2. Nə daxili var? İnşallah Allah qismət eləyər. Gedərik. İndi biz Namiq Qaraçıxırlı deyilik. Bir Zamiq deyilik. İnşallah gedərik, qardaş. Ya da gedib gələndən sonra Azərbaycanlıların o jesti dəhşətdir. Məndə var, onda yoxdur. Onu elə göstərirsən ki, qarşındakı adama. Alçaldır ey onu. BMW sürür, biri 07'dir. Tayxanaya gələn kimi tık BMW'nin açarını tırladı stolun üstünə. O birisi ki, avtomatik 07'ni götürür, qatlayır, soxur içəri. Yəni dalınca 2 dənə Vertu, 1 dənə də Sirocco qoyursan, o adamın ruhu çıxır bədənindən. Öldü. Resmen apar bastır, kurtardı. Ama iki tane ülkede olmuşam. Ülkelerden biri de Dubai'di. Oo. Dubai diyende bizim esas da cavanlarda ele bir biz gülüşler emele gelir ki. Ve avtomatik seni süzürler alttan yukarı. Halbuki tanıyır, çörek kesip evimde olup ha, Dubai deyən ki, adamda elə bir təsirat yaradıblar ki, yəni bugün bizdə burada yığışmağımızın məqsədi odur ki, biraz açıq zarafatlar da olacaq, onun da izahını irəliyən dəqiqələrdə verəcəm. Dubai elə bir formalaşdırıblar ki, adamın ağında, Dubai'de olmayan adamın ağında Dubai belə gəlir. Təyyarədən düşürsən, qapı açılan kimi səni qarşılayırlar. Salam Fərdə müəllim, buyurun, üzr istəyirəm. Və girdin, aaa, salam mələkim, necəsiniz? Əla, əla, əla. Fərda müəllim, siz özünüz də pis deyilsiniz. Təşəkkür edirəm. Axşam görüşərik, yorğunçuluqda orada biraz ləng edim. Öpürəm. Dubai bu deyil axı. Valla Dubai, biz Dubai adı gələndə gülürüksə, həmin o şeyhlərdən biri bizim aeroportda bizi görsə keçinməlidir belə baxanda. Həqiqətən də elə deyil. Özdə Dubai doğrudan o qədər ağırlaşıb ki, anlayış, mən özüm 800 gün Dubai'da oldum. Oldum deyəndə belə bir yaxşı çıxmır. Yəni, İstirahat elədi Dubai'da. Və gəlib mən onu 6 ay içimdə sir kimi saxladım. Heç kimə deyə bilmirəm. Dünyanın ən böyük inkişaf eləmiş turizm ölkəsində olmuşam. Heç kimə deyə bilmirəm ki, mən Dubai'da oldum. Gizlətdim, gizlətdim, gizlətdim. Sirdə qaldıqca ağırlaşır. Axırda uşaqlıq dostuma açdım, üzümə tüpürdü telefonda. Şəhəni oğlum, 2 ay məhərrəmlikdir, dözənmirsən mə? Xülasə, Dubai, gedməyimizdən danışım. İlk öncə təyyarəsindən. O vaxt 2000-ci illər idi, bizim aeroportlarda filan o bir balaca xoşa gəlməyən məqamlar vardı. Mən dedim, Dubai aeroportunda Dubai'ya tam fərqli bir səhnələr görməliyəm orada, amma dəyişən bir şey yox idi. Yəni, hamımız təyyarədə olmuşsunuz, yəqin ki, usmuşsunuz. O stüardessa xanımlar, xüsus seçilmiş xanımlar olur da. Yəni, bununla buyurun. Belə şeylərə rast gəlmək olmaz orada. Hamı iynə gözündən keçən xanımlardır və hər kreslonun yanından keçdikcə bir dənə prosto fikir verin. Bizim işimiz odur, müşahidədir. Bütün qardaşlarda belə baxışlar olur. Yəni mənlikdir, sənlik deyil.
Aeroportluqdur, oranın işçisidir, işin görür. Nəzakətlə kiməsə deyəndə ki, nə içəcəksiniz? Vəssalam, əmoğlu özündən getdi, salfetkiyə nömrə yazan var, ötürür. İşin görür bu adam, mənim mindiyim təyyarədə stüardessəyə yer verən adam oldu. Yəni bu səviyyədir. Buyurun, oturun xanım, əyləş. Mənə yoxsa gedərəm, vay, yavaş ha. Marşrut da öyle, təyyarədir, otur, zaman işin görsün. Xülasə, gəldik, düşdük Dubayda. Həqiqətən də ilk dəfədir Dubaya gedirəm və getməyənlər kimi məndə də o anlayış var. Düşəndən lüt adam axtarıram. Çılpaq adam olmalıydı. Və bura Dubay deyil, deyirəm. Onlara baxanda lüt bizi, bizdə qola açıq geymişik. Onlar başdan ayağa mələfənin içindədirlər. Bir dənə görsənən yeri yoxdur ki, oranı özündə böyüdəsən. Girəsən o deşikdən, oranı böyüdəsən. Yenə də inanmağım gəlmir ki, ay Allah, Dubay budur mu? Dedim, bəlkə mənə yenə sürpriz eləyirlər. Çıxan kimi şəhərə həmin o mələfələr belə, Fərda müəllim! Bu bir sürpriz idi. Amma heç bir şey olmadı və gəldik, yerləşdik otelə. Oteldəki, amma bu həqiqətən də belədir, yəni burada heç bir zarafat filan yoxdur. Talihimdən ancaq 5 ulduzlu otellər qismət olur, çünki əvvəldən danışmışdıq. Özdə otelin özünü elə yox, qismətimiz o çıxdı, amma yiyib içmək. Dedilər, 3 dəfə, gündə 3 dəfə hava yeyib içəcəksiniz. Bir dənə o yeməyin kayfına getmişik ora. Azərbaycanlıyıq o baxımdan. Gəldi, özdə yeganə millət bizi ki, 5 ulduzlu oteldən evə gələndə, nəinki 5 ulduzlu, hər yerdən qazanc əldə eləmək istəyirik, qazanc. Nə götürdün qənimətdir? 5 ulduzlu oteldən adam tanıyıram, evə gələndə şampun, spiçka, damaşnik. Orada hamamda adına razıbı damaşnik deyən o qoyulur ki, çimdin çıxdın, istandı mı? Tulla təzəsini geyin. Onu evə gətirən adam var. Ki, gətirək, qonşuya göstərək, qoy çatlasın. Ki, 5 ulduzlu oteldə dincəlirdik. Hə, də yaxşı. Qabağındakının da reaksiyası olacaq. Yaxşı, hə. Yaxşı nə də? Damaşnik var, hala. Fakt var, fakt. Elə bir hal bizdə oldu. 5 ulduzlu olmağına baxmayın, bir problem yaşandı. Problem də nə idi? İsti suda problem vardı və başqa artıq söz-söhbət olmasın deyənə bizi o otaqdan başqa bir otağa, VIP otağa köçürdülər ki, gedib orada-burada danışmayaq ki, Dubayda 5 ulduzlu oteldə problem var idi. Öpülürsən. Və bizi o qədər gözəl personal qızıl suyuna çəkilmiş arabalarla gətirdilər. O biri otağın VIP-nin ağzına satanda təsadüfən bir salafan düşdü yerə. Salafanın içindən nə tökülsə yaxşıdır. Aşağı otaqdan götürülmüş şampun, spiçka. Yəni qazancdır ki, eyni otelin içində, yəni ondan yuxarıda da var. Amma hər ehtimala qarşı yəni araba sürən şokdadır, hamımız bir-birimizə baxırıq. 4 nəfərik. Elə sifətlərlə bir-birimizə baxdıq ki, yəni şampun özü çıxıb. Özü çıxıb oturub salafanda ki, gedək mənlə yunun yuxarıda. O sabuna görə mənim özü bilirsiniz də, yəni o 4-5 ulduzlu otellərdə sabunlar belə yumru olur. Əl işarəmə görə, yəni narahat. Yəni mən sabunu göstərirəm ki, yəni belə yumru sabunlar olur. Bunun üstündə məni az qalırdı Dubaydan deportasiya eləsinlər. Hamamdan çıxmışam, xanım, xadimə, yəni əlində toz soran və süpürcə, yəqin ki menecer deyil, xadimədir. Ondan bildim. Bildiyim də ingiliscə 2 söz var. Excuse me, bir də I love you. Sonra da 3 sözdür. I, man, you, sen, love'daki you, onlarda I love you içində var. Ona görə bilirəm. Excuse me, barmaqla belə yaxınlaşmışam arvada. Ki, excuse me. Yoxdur, yəni. Hamamın qapısını açıb arvada hamama salıram ki. Gir sənə başa salım ki, sabun yoxdur. Sabun. Arvad toz soranı atdı, elə qaçdı. Güclə tərcüməsi tapdıq. Ora bura ki, aya bu sabun istəyir, övvallatıq. Başqa bir şeyə ehtiyac yoxdur, bu o əxlaqda olan bir insan deyil. Əsas yemək vaxtı. Saat 7-də bizə deyilib ki, yeməkdir, 7-yə 20 dəqiqə qalmış Azərbaycanlılar restoranın qabağında fırlanır. (Gülüyor)
pencereden bakan var. Ne oldu Dikel? 2 dakika kalıp. Yani sen o 2 dakikaya göre utan. Allah'a kurbanım, öyle bir oruçluktu, iftar açmağa geldim. Günorta yemişsin de bəs. Özü içeri gir, kapı da açılandan sonra içeri gir, öyle bir tane sifat edilir ki, açın nene kapını. Açtık, git. İçeri girenden sonra en güzel məqamlar, en birinci bizimkiler girir restorana, en axırda da biz çıxırıq. Birinci girirsen yemeklerdi. Ha, bundan biraz götürdük. Biraz da bundan götürdük. Baxır, başa çıxmıraq, yemeyeyim. 2 dakika baxır, götürüm, götürmüyüm. Bir attım qabağa gedəndə görür, daldakı götürdü. Xaricidi. Götürür və balaca, belə bir balaca sağa çəkirsən, sağa. O keçsin, biraz dala verirsən, güzgüyə baxa-baxa. Hər ehtimal, olmaz yemərəm, pul vermirəm ki, havaydı. Elə belə boşluq olmasın deyənə yuxarıdan balaca bir belə bir svetanlı xiyar. Elə. Yəni ağız boş deyənməsin, nəsə iş olsun. Yığ yığışdır, biz yolda yoruluruq. Ən yaxın stollar Azərbaycanların olur. Həmin o bütün o yeməklərə yaxın stollar. Get, gəl, get, gəl. Xarici gətirir, balaca bir boşluğa 2 dənə bir şey qoydu. Getdi bizimki gəlir təpələmə. Yəni yemək, içmək, soğuk, su, hamısı bir paznosun içindədir, ağız da işləyir. Qoydu, gedəndə də oradan gətirdiyindən birini götürür ki, gedəndə oradan gətirərəm də, gedirəm də. Birini də atdı, getdi. O qədər yorğunçuluq olur ki, yəni bizim 4 nəfərin stolunda məndən xahiş eləyən oldu ki, qardaşlarım ki, ayağım qırılır, mənə kola gəti gələndə. O qədər daşıyıb ki, 23 boş qab. Bizə əlavə 2 dənə stol lazımdır ki, biz oturaq rahat yiyə içək. Özdə elə bir moment var, onu bütün oturduğunuz stollarda diqqətdən keçirdin, havayı olan məkanlarda. 4 nəfərsən, qərar vermişsən ki, mən bu qardaşlarla uçuram. Göyün üzündə 3 saat. Və Allah eləməmiş, qəza olarsa elə bu qardaşlarla da bir yerdə rəhmətə gedəcəm. Bitti də, hamı düşdü, sən qaldın deyil ki, öləcək. Amma ortada yemək var deyənə hamı əlini belə bir tərəfli qoyur. Yəni, buradan mayana keçmə, bu qaqanındır. Yəni, bu qardaşınındır, buna dəymə. Yəni, özüm də deyəmirəm, çünki mənim də əlim buradadır, bu andır da buradadır, göz doymur. Və heç kimdə gətirdiyini axıra kimi yemir. Və fikir də onun bunun stolundadır. 23 dənə boş var burada. İçində də xof var ki, qutardı, orada qutardı. Qutarmayıb. Restoran özü raşat eləyib ki, nə qədər yesən gətirəcəklər. Hələ üstəlik onun bunun boşqabına baxır, görüm cəmaat nə yeyir. O baxmaq da ümumiyyətlə bizdə vapşi moddur. Nəinki orada çox-çox üzr istəyirəm, ayaq yolunda. Bu hal inanıram ki, hamı dolub. Yenə bir də bir başa üzr istəyirəm. Nəyə baxırsan? Və niyə baxırsan? Yəni, hər kişidə bir dənədir o da... Nəyə baxırsan? Yəni, onun da fikri orada deyil, çünki o da o tərəfə baxır, ona görə. Yəni, birdən çevrilər soruşmazmı ki, nədir? Nə deyəcəksən? Valla bu aidiyyatsız baxışlar ki var, hərəkətlər ki var, bizdə ən qədərdir. Əsas da bu ayaq yolunda məni açmayan birisi nədir? Əslində səbirsiz milləti. Bu adi 5 dəqiqə, 10 dəqiqə, 20 dəqiqə nəyəsə qulağına birazdan səbirsizliyimiz özünü göstərəcək. Amma bir yer var ki, orada çox səbirliyi. Ayaq yolunda mən görmüşəm. Gözümlə yəqin ki, sizlər də görmüşsünüz. Gör nə qədər 2010-cu ildir bu adam gəlib ayaq yolunda oturub. Qapıya. Yəni qapı burdadır, özü burada oturub. Bu adam deməli belə yarımçıq durub. Kəndinin adını yazıb, spiral nizajqal kaynan qapıya. Azara bax, bura buna görə mi gəlibsən? Belə fikrim var, yaz çıxartdır böyük, oturan kimi yapışdır da. Və hiss olunub ki, axırda kəndin adı biraz uzundur, zajqalka qutarıb ki, axırda əridib. O dəmirin o qızan yerindən əridib. Və hamımızda var bu hal, bunu vapşı başa düşmürəm. Bir saatdan sonra, üzr istəyirəm bunu göstərəcəm. Hamı durdu,
Belə bir türlü baxırıq. Nə gözləyirdin? Məqsəd nədir? Yəni 20 yaş, 25 yaş hamı sönür bağır. Bu gəlsəydi keçən il gələrdi. Dəyişən bir şey yoxdursa ora baxmağa da ehtiyac yoxdur. Suyunu çək, çıx da. İstədiyi qızın adının baş hərfini yazır. A plus S bərabərdir ürək. Sənin kimi ailə başçısının lişli təpəsinə. Səndən nə ailə başçısı olur? Sən ailənin, həyat yoldaşının adının baş hərfini ayaq yoluna yazırsan. Otur, dincəl. Bura dincəlmək üçündür. Gəldin, 5 dəqiqə, 3 dəqiqə. Nədir, nədir, öl, dur, tərpən. Dincəlmək demiş, qayıdırıq Dubaya. Hovuz kənarı. Hovuz, saat 3-4-dür, heç kim suya girmir. Elə bir məqamdır ki, heç kim suya girmir. Hamı öz kremlərini, mazlarını sürtüb, eynəyini taxıb zaqar alır. Və birdən bizim yoldaşlardan birinin səsi gəldi. Havaya ayaqları yumdu, suyun içinə. Hamı da dincəlir. Suyun altından çıxdı belə. Yes! Nə yes? Bu nə demək? Olimpiyadadan qızıl medal gətirib elə bil. Yes! Səviyyə. Ümumiyyətlə, biz anadan olandan bu hesablamalarla bağlı danışacağım, hamı buğaltır doğulur. Buğaltır, üstünə gəl həkim. Adam var, adam tanıdım. 3 günlük icazə alıb ailəsindən istirahət mərkəzinə gedir. Daş düşürdü o günə ki, sən ora getdin. Qapıdan girəndən dəli olur. Oy, bu nədir? Vay, öyün yıxılsın. Axı, niyə yıxılsın? Tikib ki, sənin üçün istirahət eləyəsən də. Evin yıxılsın, evin. Vay, görəm bura nə qədər pul xərcləyiblər, hə? Nəyinə lazımdır? Sənin üçün tikiblər, gir istirahət elə də. Vəssalam, məhv oldu. Hələ, ayaq, ayaq, ayaq. Yanındaşına, burada şeydir, bu lejankanın biri görən neçə olar? Lejankadır, adi. Elə belə deyirsən, 100 manat. Bu adamı itirdin. Bu yatır, o getdi, bir 40 dəqiqəyə gələcək. 40 dəqiqədən sonra təngi nəfəs gəlir. Saydım, ay baba, saydım. 560 dənə lejanka var. 560 lejankanı saymağa azar var. Axı, niyə bu qədər hər şeyə maraqlıyıq? Bu sənin üçün cəlblər. Gir, ancaq bir gün gedib bu adam hələ sayır. Hovuzun suyunun qiymətini soruşan adam var. Ərinmir, axranaya yaxınlaşır ki, bu hovuza nə qədər pul versiniz bunun suyuna? Axran da deyir ki, yəqin çamballı bir adamdır istərsən. Çünki lüssən, qaxanım şortikdədir. Orada bilinmirsən, vəzifəsən, X5-sən. Valla o işe ben bakmıram, administrator bakar. Erinmir gelir administratorun yanına. Öğrenir gelir ki 20 bin dolar, ayağı ayağı öğün yıkılsın. 20 bin dolar hovuzun suyuna pul bırakırlar. Onu da gidin ağzına biraz doldur, şehirde xeşleyersen. 20 bin dolar, ne olsun ki 20 bin dolardır? Konşu maşın alır, mahvoldu. X5 geldi mahalleye, konşu gördü. Ooo. Yəni, ağzından hələ xeyirli olsun, mübarək sözündən qabaq çıxan söz budur. Kreditdim, ay brat. Yəni, kredit de, hə, qoy rahatlasın. Hə, kreditdir. Öf, aylığı baha olar, hə, bazardıqca baha de. 2000 deyə, 2500 deyə ki, yəni, ola bilsin, 2 ay sürdüm, apardım, qoydum bancın qabağına ki, o rahatlasın, yoxsa rahatlamır. Nə qədər içir görən, ay, nəyinə lazımdır nə qədər içir, mən almışam, mən bilirəm bu nə qədər içəcək. Hesablamalar bizdə mükəmməldir, hələ üstünə gəl həkimlik. Anadan olandan bizə tibb universiteti ehtiyac deyil. Hamı həkimdir. Bunu həkimlər də çox gözəl bilirlər, ona görə də elə anadan olan uşağa həkim şillə vurur. Şillə elə belə şillə deyil ki, biri də gəldi, biri də gəldi, apar, apar. 6 il cəmat universitet oxuyur. 2 il müdafiə eləyir, 1 ildə belə səni aparır, 220 min dollara aparata salıb ciyərinin şəkilini çəkib verir. Evə gətirirsən, evdəkilər deyir ki, qələt eləyir, əyə həkim. Həkim mi var? Çobandır. Niyə çoban olur ki, 7 il oxuyub axı. Nə qədər də çoban olsa səndən çox bilir. Sevmişqə yağıdır, bir də doşaftır, qarışdırırsan, çoxtardı getdi. Sürtür, şişir olur bu boyda. Sonra həkim var, resepti düz yaz, biz də düz müalicə eləyək də. 2 manatlıq antibiotiklə ölüb gedən xəstəliyin dərmanına bax.
Yani özel onu koyayım bunu deyim. Yegane milletdir ki xəste, xəste. Ev yiyəsindən xahiş eləyir qarşıdakı insandan ki, məni tapdala. Xəstə xahiş eləyir, məni əyəxla, çıx kürəyimə, məni əyəxla. Qarşıdakı insan da onu qəbul eləyir. Xəstə də, yəni o qədər, yəni mənə güvənirlər, yıxıl, yıxıl sənə tapdalayacam. Ata var uşağın qabırğasını qırıb, salıb çini qabırğanı. Belə müalicəm olar, o da zakkırlayır, zakkırlama, zakkırlama, soyuq dəyib, sən hələ bir düş, qoy görəs mənə nə dəyib də? Təmiz xıncandan sonra alırlar qucağa, qoyurlar döşəyin üstünə. Ondan sonra gelir ikinci proses, banka. Tap-batap 32 dənəsi düzüldü, sonra gelir sürütmə. Olur mu sürütmə? Öldüm, öldüm. Darıxma, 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 az qalıb. Özə bu bankar o çubuğu istehsal edən Allah atasına rəhmət eləsin. Bundan qabaq vabşi spiçka ilə idi. Spiçkanı yandırırdılar, atırdılar bankanın içinə və risk çörmək lazım idi. Kənddə adamlar vardı ki, ancaq banka qoymağına görə ona titul vermişdilər. Yerişindən də fikir istəyir ki, bu profesional banka qoyandır. Vaxtında atır, vaxtında çevirir. Həmin o kan faralı, bax o çubuqla vurandan sonra müalicənin axırına baxın siz. Müalicə olundu, Lübo evə gir, 20 dənə otaq olsa qapıdan girən kimi bilirsən ki, bu evdə adam bankalanır. İyindən tutursan ki, kimdir ki xəstə bankalayıblar? O kan faranı 4 gün evdən getmir. Təzdən get, asfici tilal, evi təmizdə, xəstə qala-qala pəncərəni, qap pəncərəni aç, qoy hava dəyişsin. Və bu xəstə ölür axı burada, niyə dəyişsin? 2 manatlıq antibiotikin uzbatından. Ümumiyyətlə, bizdə mənasız sözlər, mənasız davranışlar həddindən artıqdır. Ən çox bu işlənən sözlərdən biri, hamısını yığmışıq blok-blok. Sözlərə bax, qardaş qardaşa işlədir. Get qabağa, qardaşın durub dalında, dağ kimi. Qardaşım, niyə mənim dalımda dayanır ki? Yaxşı oğlansan, keş bir örümdə dayan da. Ya da keş qabaqda dayan. Özdə dağ kimi, dağ indiyə kimi kimə bir, kimi qulandı və bir şillə vurub ki, sən də... Özdə bizə axır vaxtda bilirsiniz nəyi misal çəkirlər? Rusiya kevininə baxın, Rusiyanın zarafatlarına baxın. Baxdıq və gördük. Bütün zarafatların 90% remendən aşağıdır. Yəni bizdə yoxdur mu? Sözü demirəm. Var. Bizim millətdə elə söhüşlər var ki. 60 manadın üstündə mən bir söhüş eşitmişəm, indi xırdalayacaq. 60 manat borcu var, bu adam bunun telefonunu götürmür, söylən söhüşə bax. Sənin varının yoxunun, sənin nəsl nəcabətinin, ənkə böyüyünün, yəni nəsl nəcabət var, yox bu başa çülür. Böyük də, böyük, böyükdür. Ənkə nədir? Bilən var mı ənkə? Gəlib gedən böyüklərdir mi bunlar, evə yaxın adamdır mı, ailəyə yaxındır mı, onun nə günahı var? O girib iki dəfə məsləhət verib çıxan adamdır, onu niyə qatırsan ona? Ənkə. Yeddi arxa dönənini. Yeddi arxa dönən gedib aşağısı gedib ora çıxır. Yəni, hardan yaranmısansa, kime bağlanırsansa, tumunu tum yəni və sortumu. Sənə oxşayan adamlar da getdi. Sort. Dəhşət, dəhşət. Üstə gəl bütün sülaləni. Yəni, innən belə kim doğulacaqsa getdi. Bitənə kimi orada adam qalmadı. Üstündən qutardıq mı? Keçdi torpağın altına. Sənin ödünü yuyanın. Mirdəşirin nə günahı var? Bu adam yuyub, 10 mad alıb getdi. Yuyanın nə günahı var? Səni bükənin, hə, büküb də. Sənin görün bu, təsəvvür edin, bu reallıq olsa, qardaş girib torpağın altı ilə gedir. Rigel! Rigel!
Ki bu nesilden sensen. Yok be, yok be, sen değil sen bence. Şakalıya şakalıya gelir. Üstten reallık olsa hakikatte de. Kamera kur, her taraf dağılıp elde iki sümük kardeş hala soymuyor. Kuş usur kuşun kanadına söyle. Ay, ne? Yani... Bu kadar fantaziyası olan bir millet. Demek bu kadar fantaziya var. Bu zarafat eləyə bilməz mi? Eləyə bilər. Niye eləyə bilmir ki? Best problem. Bizde esas ne de problem olsa ondan heç vaxt problem olmuyor. Eğer söyüş varsa demeli onun müdafiyesi de var. Göz. Yani ne olur olsun hamı gözden korunur. Ki göz var gözden korun. Hansı maşına minirsen Allah'a kurban olum elə bil ziyaretgahdır. Dualar belə belə. Qaratçan kolu. Özde kol nə tər verilib, elə də asılmalıdır. Ondan bir dənə qırarsan, göz səni məhv eləyər. Mırta qonşumuza vermişdim bu boyda. Bütün günü gördüm, kolları deşdi. Qırmıyıb, ondan bir dənəsini qırmıyor. Orada dedim, əbbətli bağ oğlu, onun biri qır da. Elə belə vermişdim sənə. Gözümuncuğu dəhşət, təsbihlər, nə bilim, nə qədər. Adam tanıyıram, 2003-cü ildə bir ilin maşınını almışdı, 4 göz, yani işlenmiş maşın alır. Maşına bilirsen tövle iyi verirdi. Maşına minmək olmur. Dedim, ay bu neydi, ay sen bunu neler almışsan? Dedi, ya bunu özüm yaratmışam, özüm. Yani mükemmel ortam yaradım, hava. Nedir bu? Ayak altına təzək düzür, bende bak. Allah billah deyirəm, ama yani bu olmuş bir şeydi. Təzək. Özde fəxrinəndə danışır ki, kent, kent adamı, kent. Rayondakılara göre eləmişəm. Rayondakıların gözü bilirsən, nədir? Rayondakılar əlavə içərdən generator qoşdurublar da. Bizdə adidir, oruç girən kimi xodlayırlar. Elə gün ağlayan olsa gözü ilə özünə gün ağlayar da. Ay, başıma dönüm. Mənə danışır ki, deyir, kəndə gedəndə mən saat 3-də girirəm kəndə, gecə. Işıqları söndürürəm ki, heç kim bilməsin ki, mən kəndə gəlirəm. Fəxrlə. Heç kim də deyir, məni görmür o. Yəni təsəvvür edin, bu adamın qabağına it çıxası olsa, it yolda yatıb, bu adam maşını saxlayıb, düşüb gəlir, iti qavalayır, ki heç kim görməsin, təzdən oturur, sürür. Bədbaxtlıb 2 saatda da bütün işini həll eləyir, gün çıxmamış, İsmail it burnu çiçəyi. Qardaş təzdən xodlayır, düz trasa kimi işıqları söndürüb gəlir. Axırda da Allaha qurban olum, kamaz gəldi, çıxdı kürəyinə. Kanser və qutusu elədi onu, amma özü salamat çıxdı, sırtı qalabildi. Deyirəm, ay bəs, qardaş, nə oldu bə bu, nətər oldu? Deyir, ay göz, göz, ay göz, qardaş, mən sənə deyirdim. Deyirəm, ay göz olmağına göz deyir, bu kamaz şoförünün gözüdür səni yıxa. Işığı yandır ki, bədə bax oğlu, səni görsün. Gəlib belinə çıxıb. Sonra da deyir, əşya, çıxacaq idi, çıxacaq idi. Bu sözdə bizdə mod. Deyir, kimsə nəsə itirir, deyir, çıxacaq idi. 35 min dolları çıxacaq olmaz, o girəcəkdir, başına dönür. Çıxacaq idi. Bayaq banka söhbət elədim. Həqiqətən də lazımsız əşyalar hər evdə var. Bunu danmağa ehtiyac yoxdur. Evə girirsən, o qədər əlin atırsan, lazımsız o qədər şey var ki. Məsələn, mənim atam 6 ildir evdə balaca bir belə bir qutu var. Qadın. Onun içində mıx saxlayır. 6 ilin mıxı belə əyri-əyri mıxlardır. Deyirəm, ataba bu nəyə lazımdır? Bu şey ki, kilosu 1 manatdır da. Bir torba alırsan, bir usta, bir evi vursun, qutarsın. Lazım olar. Axı, nəyə? Nəyə lazım? Belə bir, mən usta görməmişəm ki, mıxı belə vursun. Bu hara vurulursa, bu düzəldib vurulmalıdır. Paslı-paslı boltlar. Elə bir 8-lik boltdur. 6 il pas bağlayıb, 16-lıqdır ki. Sirkəlirsən. Pas tökülür. Bu hamının evində var. Başınıza dönüm. Özde atama deyəndə ki, bu nə dayı papasağlı deyir. Öz işinə qoşul. Sən bilməzsən. Deyirəm, ayata bu sənin də işin də öyle axı. Sənin işin yol səhməkdir. Bunun mıxın bizə adiyyatı yox. Gəl bunu ataq.
Dəymə, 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 dəymə. Evdə kuruşka, qulpı qırıq, kuruşka hər evdə var. Kuruşka bunun qulpla eləyiblər ki, qulp, yəni buna gözəlliyi verən qulpdur. Qulpsuz da stəkanlar var evdə. Qulp qırılıb yox, atma, atma. Yəni onu üzə çıxartmaq bir yavrısı. İçinə düymə yığarıq. Düymə qabı ola ola. Əlavə düymə nəsə lazım olar. Evdə ev var, 6 çaynik var, bir qapaq yoxdur ki, tapa bağzına qoyasan. 6 dənə birinin lüləyi yoxdur, birinin qulpu yoxdur. Amma qorunur. Göz bəbəyi kimi o bank qoyanı, hər evdə 50-60 dənə banka var, boş. Ana, bu nəyə lazım? Lazımdır. Axı, nəyə? Yəni, elə bil ki, bütün azərbaycanlılar hazırlaşır ki, nə vaxtsa elə bir zavod, fabrik yaradılacaq ki, boş bankalar qəbul edəcək birin 2000 dollara. Hamı qoruyur. Bəd gün üçün, Allah uzaq eləsin, pul yığarlar. Boş bankanı nə edirsən ki? İraq-ıraq o bankanın birini sındırasan. Ana ilə arana soyuqluq düşür bankaya görə. Ki topalsan, şilsən, itin sözünü deyirlər adamın üzünə. Bir bankaya görə. Ay, ay. Hər evdə batareyka var. 50 dənə batareyka. İşləmir. İşləmir də bunlar, pas atıb. Hər dəfə də saat yatan kimi, ya Allah, hamısı töklər stol üstündə. Bunu keçən dəfə yoxlamısan. Yoxladın keçən dəfə. Ümid var ki, bəlkə orada razılaşıb zariyatka yığıblar. Gəl yığaq. Yaxşı deyil, qardaşın yanında da biyavırçılıqdır. Hər dəfə çıxardır, tökür, ortalıqda bir şey yoxdur. Gəl zariyatka yığaq. Yəni bunu düşləmişsən. Əzmişsən, burmusan, qaynatmışsan, qızdırmışsan. Yoxdur da soku çıxıb. Tulla. Yox, qoy qalsın. İllə... Hər evdə xalçanın yeri məlumdur. İşlənməyən, sərilməyən xalçalar var ki, onun funksiyası evdə ondan ibarətdir ki, hər yay açılmalıdır, içərisində iki paşka siqaret tökülür, təzdən bükülür. Ya Allah, al qucağına, apar onu qoy dal öyə. Qoydun dal öyə. Gələn yay, apar qoy obri öyə. Bu lazım deyil axı. Adam nə qədər xalça daşıyar? Öz də elə yerlərdə olur ki, xalça. Hara gedirsən, xalçaya ilişirsən, Allaha qurban olun. Gəh əyəqin ilişir, gəh getdin yerdə başına düşür daldan. Mama da deyir, buna bir yer tapın. Yeri yerdir, də onun, onu, ona görə bıraxıblar ki, əyəq altına sərəsən. İşlənməyən saat hər evdə var. Bir şeyin ki, funksiyası işləməkdir. Bu da işləmirsə, deməli turla da bunu. Boş-boş saatlardır. Heç belə fırlanmır, acığa düşüb heç biri fırlanmır. Bizim evdə xaladənin üstə bir budilnik vardı. Bir dəfə keçən yay düşdü. Tapıltıya hamımız durduq ki, o nə idi? Atam dedi, kim sındırdı budilniki? Dedim, heç kim sındırmadı. Ata 4 ildir, intihar elədi. Gördü, hamı yatıb, bezdi, özünü xaladənin üstündən buraxdı. Mən qabaq Nailələ görüşürəmsə, mən ona şirə təklif edirəm. Nailə şirələri çox sevir. Mən Nəva Selva ilə görüşürəmsə, mən ona meyvə təklif edirəm. Selva meyvələri çox sevir. Amma bugün onlar ikisi də birdən gəlir. Mən onlara nə təklif edim? Onları Haytay şirkətinin pop şirələri ilə qonaq elə. Pop içərisində meyvə dilimləri olan super bir şirədir. Meyvə dilimli pop şirələri. Fantastika! В глубинах земли, в регионе Кавказских минеральных вод, рождается минеральная вода Елисеевская. Уникальные свойства минеральных источников, природная чистота и мягкость. Елисеевская, рожденная природой. Кузя Лакомкин представляет. Я целый день в работе, и вам скажу, друзья, что обожаю палочки из кукурузы я. В них сила и здоровье, просто вкусно, да. Сладкие, хрустящие, отличная еда. Хочешь полакомиться? Присоединяйся. Кукурузные палочки Кузя Лакомкин. Эвин мюгаттас бир гюшаси. Дёшай. Дёшай бурда олазах. Yəni, demir, oğlum, sən burada yatarsan, döşək burada olmalıdır. Təzə ev götürmüşəm, kreditlə də ağlamaq olmasın, la belə olsun, nə dəxli var ki? Kreditdir də.
Təzə ev alınca padmayak gətirdik ki, evdəkilər baxsınlar ki, çox mübarət can sağlığından. Dedim, ana, mən burada işləyərəm, burada mən yataram, burada bu sizin otaq, bu bizim mətbəximiz, bu da qonaq otağımız. Gördüm, amamın fikri vardı. Ana, nə oldu? Bəd döşəyi hara qoyacaq? Mən bir özümüz gələk yerləşək, bir remont eləyək. Ondan sonra hər yay mənim xalçadan əlavə ikinci bir işim var. Ya Allah, getdik. Bir-bir, 8-10 dənə döşək, lazımsız şeylər. Daşı aşağı, aç, tök, sırtıq, bir döşəyin ki, iğnəsi bir belə ola. Sonra da natyaşka ver, natyaşka. Yığıldı, yəni matras var, artıq matras icad olunub və çox gözəldir, səliqəli, bel sunu düz qalır, filan, beşməkən, yox, matrasın üstündə əlavə döşək olmalıdır. Mən bu maraqlanmışam, Yaponlar, Kitaylar, bunlar niyə görə başları belə işləyir bunların? Bunlar 6-7-dən sonra ümumiyyətlə çörək yemirlər, yedikləri də düyüdür. Yatanda da bərk yerdə yatırlar, qan dövrü anana görə. Hə, bizdə biz niyə zulümdayıq? Üçdə də gəlsək, xaladını yatırsan, bozbaşı qızdırmağa axot yoxdur, elə söyox. Yarım zavod çörəklə ötürdün, obşidən söndün. Get yat. Ağzı üstə yıxılırsan döşəyə, döşək də daldan sən alır qucağına. Yəni, bunu da göstərim. Yəni, hamımızın kənardan elə görsənmir, amma əslində belədir. Bax, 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 hamıba belə yatır bizdə. Ən ağır yer dəyir matrasa, qalan hissələr vaxt elə göydədir. Qan dövranı. Qan dövrəni, qan sənə hörmət eləyib bir dəfə fırlanar. Ki, qardaşdır. Fərdə qardaşdır, gəl bir kuruq vıraq. Qalxdılar, yolda uzaq daxı. Göbəkdən qalx, beyinlən fırlan, düş. Maksimum 2, sonra qan gəlir, yuxuluyur burada. Ona görə səhər duranda hamı, bax, belə olur. Çünki beyində qan yoxdur. Həm gec dururuq, həm də yerindən duran adam ya bir 15 dəqiqədə ayaq yolunda oturur, heç bir iş görmür, prosto oturur. Ayılmağa görə. Ayıla bilmirik. Anama deyirəm, ana, bu döşək nəyə lazımdır? Matras var, bilmirəm, matras. Matras da boş şeydir. Boş. Bütün dünya qəbul eləyir bu, bizim evimiz üçün. Axı, niyə boş şeydir? Və belə boş şeylər həqiqətən də çoxdur. Bəyək deyirdim o, mənasız şeylər ki, hansı ki evdə bizim vaxtımızı alır filan beşməkən. Sözlər. Hər kəs bir-birinə verir bu sualı. Məsələn, evdəsən, ev telefonuna zəng gəldi, götürdü. Alo, oy, qaqana qarsın, sağ ol, qardaş. Haradasan? Turufqaya baxırsan ki, bəlkə şəhərdəyəm. Evə baxırsan. Şəhərdə. Bəl, mən evə zəhv vurmuşam, baxa, bən niyə soruşursan? Evdəyəm də. Kiməsə zəhv vurursan ki, qardaş filan kəs, evdən eşdən uzaq gedib dəymək lazımdır, rəhmətə gedib, öldü mü? Hə, yox! Öldü nədir? Deyə, ağzında deyirəm, rəhmətə gedib. Adam var, zəhv vurub tapşıracaqlar, qayıdacaq. Getdisə, getdi də, yəni, artıq suallar var. Özdə bizim bu, mənim yumurla məşğul olmağım mənə iki qat üstünlüyü verir də yumurda. Amma baxmayaraq ki, bizim hər birimizdə o zarafat elementləri var. Hamı biz istəyir ki, sındırsın, lüboy yerdə sözlə, zatla, o qədər qulağım elə şeylər eşitir ki, bizim işə çıxsa onu yer. Kim də o, bu bir belə, qaşları da belə. Bunun qaşın bura dəxli yoxdur. Valla dəxli yoxdur. Amma haqqına... Elə insanlar var ki, məndən rastlaşıblar. Üzbəyüz gəlmişi, balacadır məndən, yaşdadır, qat-qat balacadır, amma məni bağlayıb bir sözlə deyəcəm. Belə-belə. Siz orada efirdə niyə belə eləyirsiniz? Niyə belə eləyirsiniz? Demişəm ki, Burad, bilirsən necədir? Sən mənə deyib. Yaxşıdır, Buradın bizdəkilər, sizdəkilər necədir? Elə onunla da bağlayıb da, ora ikinci kəlimə qeyri-mümkündür demək. Ən gözəl mövzulardan biri bizim Həqiqətən də, son zamanlar özdə, son iki ildə o qədər üzə çıxardıblar məsələni, toy. Toy məsələsi. Özdə bizdə yazılmamış qanunlar var toylarla bağlı. Bəy mütləq sağda dayanmalıdır. Solda diyananda nə olur ki? Olmaz. Bəy sağda durmalıdır.
Gəlin evə girəndə boşqab sındırmalıdır. Axı niyə? Sabah o təpik başına dəyəndə deyəcək ki, gəlib başıma çıxır. Birinci özün özünə öyrədirsən ki, belə sındır. Belə qızım, bax, qızım, bax, qızım, bax. Özün öyrədirsən, özün müəlliməlik eləsən, sonra deyəcək ki, təpik başıma dəydi. Həmin o toylarda danışılan o sözlər ki var, adama elə gəlir ki, orada oturan adamlara. Şəxsən mənim özümə ki, mən anamı, atamı tanımıram. Ana ata nədir, heç kim qanmır, müəllimin biri çıxıb ora, bizə ana ata kim olduğunu başa salır. Toy yalnız onun üçündür. Adam elə gəlir ki, bir anlıq ki, toy olmasa hər kəs valideynini unudar. Biri çıxır, qulaq asın. Qulaq, musiqini saxla. Eşidin. Ana müqəddəs varlıqdır. Baya? Adam özünü unudur ki, doğrudan mı elədi? Adam var durub evə qaçır, ana! Ana, mən səni tanımamışdım, ana baş... Mən hələ elə bir adam görməmişəm ki, toya gediksin, gəlsin, gitsin, səni ki, qadan alın, bir boğulu danışıb mı? Qurban olun, bir boğulu danışıb, yox, şükür Allaha, şükür Allah. Mən ona görə gəlmişəm, bir boğulu mütləq danışsın. Mənim nəyimə lazım ki, bəyin müəllimləri çıxıb söz deyəcək, xüsusən də riyaziyyat müəllimi. Heç aidiyyat olmayan şeylərdir və yeyib içməyə qayıtmaq istəyirəm o çəngəl bıçaqla davranışlar. Özü də hamı toya çalışır ki, geciksin, gec geçsin ki, bütün diqqətləri özünə cəlb eləsin. İçəri girəndən sonra bir anlıq belə, yəni adam elə gəlir ki, hamıya baxırsan, amma heç kimi görmürsən, sən ancaq stolu görürsən, öz stolunu. Gəldin, oturdun və kənardan, başqa bir stoldan kimsə tanış çıxır. Deyil, öfrəm, gəlir. Yəni, sözsüz ki, burada ancaq səni göstərirsə, subaysansa sənin üçün olsun deməkdir. Əlin belə göstərirsə, uşaqlar üçün olsun deməkdir. Və belə, o qədər elə adamla məzələnmişəm ki, sizləri devirə var. Yəni ki, lişli sənin, lişli sənin. Sən, o da belə, hə, şükür Allah, inşallah görüşək. Adam eşitmədiyi sualı nətər danışa bilər? O şi qaldı çəngəl bıçaq söhbətinə. Əgər axşam saat 12-nin yarısında sən, onun bunun üstündən abdiyif oradan bud götürəcəksənsə, toyun əvvəlində bir saat çəngəl bıçaqla oynama, bıratın. Bunlar hamısı çəkilir. Özün ol, özün kimi də hərəkət elə. Çəngəli 2 dəqiqə fikirəşir ki, bunu harasından soxum ki, bu tullanmasın, hamı da baxır. Bıçaqla saxlayırsan, çəngəlindən, ədə götür, yedə, bunu əllə götürüb qoymuşsan. Adam təndirəm, evdən hazır çörəklər aparır, balaca-balaca. Çıxardır, stolun altında çəngələ taxır, səliqə ilə. Hər toyun axırında da həmin o çəngəl bıçaqla toyun əvvəlində bakalını götürüb, ləkəsinə baxan həmin o qardaşları, xanımlar, toyun axırında tanımadığı bir adamın bakalına özünə aid olmayan yarımçıq fanta içir. Həmin adamsan da sən bəyəq nə oldu, bəs bəyəq ləkəyə baxırdın, bunu dəyiş. Bütün bak, oğlan var ki, əvvəldə ləkə axtaran olan, axırda bakalda çay içir. Fujerdə. Bütün stəkanların içərisində çay olur. Hər şey, hər yerdə çay var. Bir də bu aş məsələsi. Niyə görə saat 10-11-in yarısı yer, göy, hamısı aş olur. Nə əlaqədərdir? Qaşıqla davranır. Qaşığın uc hissəsi var. Bunu icad eləyiblər ki, bunun ucu var. Ucunu gətirirsən ağzı var. Bunun da qulpu da əlindədir. Bir balaca dalını qaldırırsan, elə bilir, samasfalt yük boşaldı. Balaca qaldırdın, hamısı getdi. Onu da, yəni, vedrə kimi də eləyə bilərlər. Ona görə nazir eləyirlər ki, az-az, səliqəli. Aş gələn moment sadəcə olaraq fikir verin. Getdi, yarıya kimi mini vest olur. Aşı götürür, əldə altında, təpələmə, daşır. Də elə bununla götür, daha burada nəyə uzanmışsan? Götürür, gətirdi və böyürdən. Babaqlar elə də. Tün üstü başın, hamısı yer, göy, olur düyü. Elə mi yiyem sən, yaman? Səndən başqa eləyən olmadı, ona görə. Və bizdə bir şey də var. Aldığımız, yediyimiz hər bir şey, mən inanmıram başqa bir millətdə belə bir şey olsun ki, yediyinin tam olaraq dadını çıxarsın. Ət yiyir, qoyun əti. Yedi qutardı mı?
İliğini istiyor, iliğini. Orada var da, orada var. Onu koy, obersin götür, ye de. Adam var, erinmir, çekiz aktarır, cebine koyup çölə çıxır. Seni yemeliyim. Ye, he, al. Bu boyda et yemsen, bu boyda iliğle sana ne olacak ki ya? Həmin o, heç olmasa o restoranın itini fikirlək. Bayaq deyirəm canlıdır, ağzında it insanın ən vəfalı dostudur. O sümüyü ona atanda, o dostluqda nə qalır, nə əsər alamət qalır? İt deməzmi ki, bu nədir mənim qabağıma, bunun içi də boşdur bunun. Nə olur, işlənilən bütün yerlərdə ağzaqana dərmanı və onun aparatı var. Yegana bizdədir ki, qayçının ucunda gedir. Tam olaraq onun külü çıxmalıdır, külü. Görməlisən, axırda da püf, dağıldı, füsü, rahat. Ki, füsü, aldığımız, verdiyimiz 10 qəpi öldü, şükür Allah'a. Və toyda rəqslər. Üç cür rəqs eləyən insanlar var. Adam var, oynayır. Adam var, oynadır. Qolundan tutub səni oynadır. İlk dəfədir mi mən toydayım və bilmirəm də oynamaq nədir? Əlini çək, əlini çək oyna, yox bir də. Ay, yer yetişiklə məşğul oldu. Bir tip də var, əl çalan tiplər də olar. Əl çala-çala hamını nəzərdən kesirir. Yəni, bunlar bambalıdır, mən görmüşəm, narahat olun. Səviyyə başqa şeydir. Arada bir yani kızıştırmak için de ki bununla. O rəqqasları məncə ona göre fikirləşib, ona göre onu da getirirler ki, heç olmasa ona kimi oynayanlar özlerine bakıp xəcalət çəksinler ki, rəqs aslında böyle olmalıdır. Əsəbi oynayanlar var. Bilmirsən özünü kime gösterir, neye gösterir. Ve bayağı o mənasız suallardan danışdıq, mənasız sözlerden danışdıq. Gəlin belə eləyək. Gəlin. Seksdən danışaq. Belə deyənlər oldu ki, bu nə ilə də qatıqla da təmiz. İntimdən, seksdən söz açanda hamıda gülüş yaranır. Amma orada çox ciddi olursan hadisə yerində. Çox. Hətta üstə gəl romantika. Qapı açılır, çönüb bağlamırsan. Qaranlıqdır, heç bəlkə də onu görmür, amma gözünün içinə bak. Yəni, figura çox önəmlidir. Bu işdə figura çox, yəni bu boyda qarınla onun dəxli yoxdur. Vid olmalıdır. Pişik kimi, panteradır bu. Pantera, ürkü dersen, partnyoru düşün, dili qatdalana bilər. Və qatdalanıb da olur. Ya, bu özdə ən maraqlı, ən maraqlı mövzu çox ləzzət elədi. Siziz daha da. Gəlin mövzunu biraz da açaq, fikirəli xədir. O, bir də ən böyük xayişim odur, mobil telefonlarda, haradasa gördüyünüz o roliklərdəki hərəkətlər var, onu tətbiq eləməyə çalışmayın. Yəni, o onu elədi, so, o, bravo, oktardı, özün ol orada. Özdə bunun kökü çox önəmlidir. Əvvəli necə olub, indi necədir? Baxıb rolika, axşam özünü hazırlayır, gəlirəm. Girdi, kapı bağlandı, həmşək kimi, çıxdı,
El girdi belə. Belden tartacağım özüme. Oradan atar idi. Saçından. Saçından tutup buradan. Tak. Nedi? Saat yarımdı. O yana çörürsen bu yana çör. Beden de etten hem ezilirim kurtar. Saat 5'ti ne istiyorsan. Çünkü olmuyor böyle bir şey. Bunun evvelden lazımdı. Özünü yandırarsan. Sual verirler ki bunu nereden öğrendin ha Doğan görme. Durdu ki indi halatı ot. Dur açot ver ona ki. Ben yeniliği elemek istiyordum zibile koydum. Hiçbir şey eledim. Sonra da deyirlər ki, Fərda belə temalardan danışanmır. Buralar 10 defərə gedməyəcək, kameralara baxmayın, elə belə çəkirlər. Narahat olmayın. Ən çox mənim özümə çatmayan mənasız peşələrdir. Peşə. Yəni, hər insan polis polisdir, həkim həkimdir. Ay, nə bilim, prokuror prokurordur, oxuyub, prokurordur, laf gözəl. İndi elə bir iki dənə tema tapmışam ki, özümə çox maraqlıdır. Orkestr. 18, 19, 20 nəfərli orkestrda işinin adına bax. Hamıya stol qoyulub, hamının qabağında not. Babıçkada hamıda oturduq. Nə bilim, kontrabas, onların adlarını da elə dəqiq bilmirəm. Getdik. Qabaqda da bir dirijor. Bu not varsa bu dirijor nəyə lazımdır? Nota baxıramsa, səni nə edirəm, sən niyə orada özünə əziyyət verirsin? Ya onu yığışdır, mənə bax. Biz onu daldan görürük. Bəlkə də onun nişondan ibarətdir ki, yəni çala-çala görüb orada deyə püf tör. O ancaq bəlkə də çevirmə işinə baxır orada. Hamı notu qoydu qabağına. Bu jest çox şey həll eləyir belə. Atdı. Atmasan heç bir şey. Yəni bu jest sən səndən dirijor olmaz. Bunu birinci atmağı məşq eləmək lazımdır. Ki dala onu nə tər atırsan. Söy, tıp keçdi. Ya Allah, getdik. Bum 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 bum. Hamı oturub, ayaq üstə bir nəfər var. Mən onun peşəsindən danışmaq istəyirəm. Əldə iki qapaq. Və bunun da qabağında not var. Sən onu ne inirsən ki? Yəni, xərt çəkilib. Buna da kostüm alınıb. Buna da gedib Xerox'dan çıxardıblar ondan. Buna da stoyka alınıb. Qoyulub ayaq üstə. Mahnı gedir. 4 dəqiqə. Baxır. Mən nə vaxt şey? Darıqma, fikir məndə olsun. Onun fikri ancaq ondadır ki, ya Allah, bir yerim çatsaydı, tıqqıladım. Və onun birinci tıstan sonra onun sifətinə baxın. Hamı yallah getim. Yəni bunları mən yığmışam. Rəhbərləri də mənəm. Belə-belə durmuşam ayaq üstə. Bəlkə də o tısı ona veriblər ki, yatmasın. İstər istəməz. O qapaq ona görə olam. Yəni mən adam bir yerə baxıb 4 dəqiqənə nə tər belə-belə yuxu aparır axı. Vur. Ya Allah. Ha. Salamatçılıq. Hələ gedirik. Marağa gedib o qapağı tapmışam. Baxmışam ki, burada not varmı? Bunun xüsusi vurulma üsulu varmı ki, bunu belə altdan yuxarı qoysan, üstdən aşağı sürtürsən. Bunun adicə iki qapaqdır. Yəni bu da məşqə gedir evdən. Tezdən hamı kimi altıda durur. Saç tonun ata qız işə gedir. Buyurun ola bilsin, biraz gec gəldim, məşqimiz gec qutaracaq. Sən niyə orada, nə var ki? Qoy cəmaat məşqin eləsin, niyə? Getdi işə, hamı kimi bu da pul xaç deyir avtobusla. Gəldi, düşdülər, ya Allah başladıq, hamı yerindədimi? Bəşbək edəcə onu soruşan yoxdur orada. Və abed vaxtı bu da oturub çörək yiyir. Sən nə elədin ki? Biri nəfəsin qoyub, biri barmağın qoyub, biri nə... Sən nə elədin? Pıs, pıs, pıs.
Hani bundan ötürü meşk mi lazımdı? Seni Lüboy Mamet burallar işten. Bir sürü gün İtalya'da konsertimiz var. Özde ele danışırlar ki, yani senin işin bu değil. Ne musiginin derinliğinden danışırsan akı. Gelersen aeroportta, diyersen ki ben de uçuram, diyerler ki orada adam tapışık, sen rahat olmaz. Orada adam var, öyle tıkırlatacak. Yani Lüboy Mamet havada kalarsan. Bu ne iş dahi? İkinci bir peşe var ki, hor. Salist. Kabakta bir nefer okuyor, arkada 60 tane arvat kişi var. Dalda. Ve sen de onlardan birisin. Yine de küllü miktarda xerç. Kostümler, zatlar, ayakkabılara kimi eynidir. Heyecan var hatta. Neyin heyecanı? İş budur. Yani konsert, hamı yığışıb. 60 nəfərin içində sən də varsan. Özdə, sən ikinci plaşanda durmuşsan, bu çox önəmlidir. Yani sən ora getməsən də olar. Mən gələnmirəm, əşişin də ol, narahat olma. Yani orada bir-bir 60 nəfəri heç kim göstərmir. Yerinə kimisə geyindirib elə bəs eləyir, yani sən orada olmasan da olar. Hatta bu da gergin məşqlərdə, gecə gündüz evdə, ola bilər hatta qonşuları da narahat eləyir. O otaqdan bu otaq, da dərd ağrı, ged yıxıl yat da. Məşqimiz var, sabah məşqimiz var, sabah gastrolumuz var və axırda da heç bir şey, vozduq. Bir də rəqs kollektivləri, əgər körpənizin inkişafını istəyirsinizsə rəqsdən bağlı ki, mənim uşağım rəqsə gedir, onu adilini, yəni tək müəllim yanına qoyun. Qoy o rəqsə geçsin. 40 nəfərin içində rəqqas olmaz. Çıxış edir. Filan rəqs ansamblı. Bambara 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 ki çıxdılar. Yəni 4 dəqiqədir rəqs. Çəkiliş gedir. 4 dənə də kamera var. 40 nəfərdə adam çıxır. Bunu operator bədbax hansın göstərsin? Hamı da oturub bizim uşağını, bizim uşağını, bizim uşağını. Hamı da eyni geyimdə. Yani burada başka bir jest yoktu ki, sen seçiləsən, hamı belə gedir, sen belə gedir. Sen olmasan da seni götürüp senin yerine başka bir adam koymak olar ki, elini koy kulağının dibine. Get iki defa fırran yalla, siz çıxın, iki nəfər girsin, oynasın. Bu boyda artık xərcə ehtiyac yoktu. İnşallah ben inanıram ki, bu dediklerimiz haradasa yumur tarafı öz yerinde, ama ciddi olan tərəflərini de yəqin ki, herkes tutacak. Və bir sözü demək istəyirəm ki, 2010-cu il olmağına baxmayın. Kalendarda, hamının telefonlarında, evlərində, divardan asılqanlarında yazılıb 2010. Amma bu o demək deyil ki, hər kəs 2010-dadır. Onu tutmaq lazımdır. Adam var hələ 97-dədir. Deyib, 2010-cu ili keçirdinizmi? Keçirdik nə deməkdir? Yəni... İli qarşılayırsan, il gəlir o əndən, sən də ilin üstünə gedirsən, ya Allah, 2010 sabahınız xeyir, buyurun keçin. Adam da var durur, baxır, hamı gedir. İl var soruşur ki, o qardaş qaldaq, o qardaş kimdir? Ona dəymə, o elə 96-dan oradadır, ona fikir vermə. Və bu adam dayanıb, il gəlir, sifətinə dəyir, gedir. İl gəlir, sifətinə dəyir, gedir. Yəni, həmin insanlardır ki, bugünkü gün metroda yenə də saatın altında duran xanımdan saat soruşur. Həmən illərdir, həmən insanlardır. Amma mən arzu edirəm ki, inşallah 2010 yox, 2011-in inkişafı ilə oturub duran, hər tərəfli, həqiqətən də hər şeyə, əsasən də bizim sənətimizə dəyər verən insanlar çoxalacaq gün-gündən və Azərbaycanımız nəinki öz inkişafı ilə, zehni inkişafı ilə də, məntiqi ilə də bütün insanlarımız, hər kəs bir yerdə addımlayacaq. Bugün nə bu qədər? Oturun, sağ olun. Nailələrlə görüşürəmsə, mən ona şirə təklif edirəm. Nailə şirələri çox sevir. Mən Nəva Selva ilə görüşürəmsə, mən ona meyvə təklif edirəm. Selva meyvələri çox sevir.
Ama bugün onlar ikisi de birden geldi. Ben onlara ne teklif edeyim? Onları Haytay şirketinin pop şirelleriyle konağıyla. Pop içerisinde meyve dilimleri olan süper bir şireli. Meyve dilimli pop şireleri. Fantastika. Karıştırma unutma. В глубинах земли, в регионе Кавказских минеральных вод, рождается минеральная вода Елисеевская. Уникальные свойства минеральных источников, природная чистота и мягкость. Елисеевская, рожденная природой. Кузя Лакомкин представляет. Я целый день в работе, и вам скажу, друзья, что обожаю палочки из кукурузы я. В них сила и здоровье, просто вкусно, да. Сладкие, хрустящие, отличная еда. Хочешь полакомиться? Присоединяйся. Кукурузные палочки Кузя Лакомкин. Салам, Ферда Меллим. Буйрун, узур стирам. Ахыры не золота, а сосуд, ки ахырымыз яхшы осын, иншаллах. Чек. Мен хэлэ бир пишим, бир ита анекдот данышлыгын görmemişim. Бэлэ лэзэт элиде. Олурсам бамбылы вэя пишилсэй, ястык сфэтим йок. Бу нэ адамды гэтрим сэн яса. Adam olur be, adam olur. Adam da öyle, Ferda'dır. Bana da bir şey diyeyim. Hemşe karşılıklıdır bu boyda gördüğün şey. Gözümün kabağında ne boydadır? Kuruza boydu. Gel gel, çip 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 çip. Dangerous. Kimde ne var odur? Tabii. Yapıracak oğlum, ben kuralı edeyim. Tezele! Kavay ben değilim. Tarıkma, tarıkma. Azal o. Hamı turbanı gı. Hele bu torpakta gezirsen de. Gizlettim, gizlettim, gizlettim. Sen oğlum bir çay mehremliydi, dözenmirsen mi? Yani bu seviyedir. Bir tane görsenen yeri yoktu ki oranı özünde böğüdesen. Giresen o deşikten oranı böğüdesen. Ferda Mellim! Bu çatlasın. Excuse me? Parmakla belə yaxınlaşmışam arvada. I love you. Sən Allah, yalan demirəm ki. Pəncərədən baxan var. Həyat yoldaşına görə niyə üzr istəyirsən? Unitazdır mı? Otur, dincəl. Bura dincəlmək üçündür. Gəldin, 5 dəqiqə, 3 dəqiqə. Nədir, nədir? Öldür, tərpən. Məqsəd nədir? Çıx da. Yes! Azara bak! Çok kartı getti. Sen hansıydı o? Yadındadır mı? Beni tatkala. Kardeşim niye benim dalımda dayanır ki? Yani buradan bu yana çeşme. Bu kakanın da. Allah Allah Allah! Sen tutarsa. Ben baktım. Yani bizde yoktu bu. Neyine lazımdı? Elə söyox, söyox. Söyox sonra da Natyaşka be. Natyaşka. Ayda. Kızım bak, kızım bak, kızım bak. Lişli səni, lişli səni. Sən, səndən başqa eliyən olmadı, ona gör. İliyini istəyir, iliyini. Bu boyda qarınla onun dəxli yox. Bir doğma. Dili qatdalana bilər. Ya bu. Da kitar da ta. Tamam edirik maya sen. Edirik. Saat yarımdır, o yana çörürsen bu yana çör. Kan sana hürmet edip bir defa fırlana. Ya Allah. Oo, da dert ağrı. Ged yıkıl yat da. Ben
Bəli, o onu elədi. Çox, o, bravo, qurtardı. O gülməli kimdir?